Mənim nəvəm, baxdım ki, evdə heç nəyə reaksiya vermir. Nə işığa, su içməyə, heç bir qıcığa, heç nəyə, səsə, nə danışığı var idi, nə danışırdı. Biz bizim nəslin, bizim ailəmizin gözəl həkimi Kamilə xanım Nuriyevaya müraciət elədik. Nəvəm burada müalicə alandan sonra şükürlər olsun bu günümüzə. Uşaq danışır, uşaq gülür, uşaq reaksiyalar verir. Uşaq o qədər gözəl, yəni dərrakəli hərəkətlər eləyir ki, insan baxanda ürəyi açılır. Biz 6 aydır ki, bu mərkəzdəyik. Nəticəni biz ümumiyyətlə ilk 2 aydan sonra artıq Həvvanın bütün hərəkətlərində hiss elədik. Həvva səsə reaksiya vermirdi. Artıq səsə çağırışımıza dönüb bizə baxırdı. Həvva başladı 3-cü ayından artıq sözləri danışmağa. İnanın ki, bu mərkəzdə, United Center'də bizim təkcə Həvva deyil, bizim nəsildən 5 uşaq burdadır. Doğrudan da biz çox şadıq ki, Kamilə xanım Nuriyevanı tanımışıq və United Center'ə biz o uşaqlarımızı yerləşdirmişik və digər valideynlərə də mən bunu məsləhət görürəm.